2011-ci ildə ilkin olaraq üst təyinatlı qrup komandiri vəzifəsində xidmətimə başlamışam, leytenant rütbəsində. Günlük əməliyyatına kimi yüksək ön xəttin dövlət sərhədinin bərpası uğrunda bir neçə döyüş tapşırıqlarında iştirak eləmişik. 2018-ci ilin may ayında günlük əməliyyatında xüsusi təyinatlı qrupun əməliyyat zabiti vəzifəsində tapşırığa cəlb olunmuşuq. Və günlük kəndi istiqamətindəki hakim yüksəliyin ələ keçirilməsi, mövqeyin əldə saxlanılması uğrunda döyüşlərdə iştirak eləmişik. Mayor Rəşad Arifoğlu Məmmədov 1988-ci il noyabrın 22-sində Bakı şəhərində anadan olub. Hərbi təhsilini Cəmşid Naxçıvanski adına hərbi liseydə, Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində və Silahlı Qüvvələrin Hərbi Akademiyasında alıb. Peşəkar zabit kimi ölkəmizdə və dost dövlətlərdə bir sıra hərbi təlim və kurslarda iştirak edib. Akademiyada təhsil aldığım müddətdə vətən müharibəsinin başlaması ilə digər zabit yoldaşların kimi təhsilimin dayandırılması və hərbi əməliyyatlara qoşulma haqqını müraciət eləmişik. Və oktyabr ayında xüsusi təyinatlı qüvvələr komandanlığının tabiliyi altında xüsusi təyinatlı tabrum qəriyyər əsr vəzifəsində hərbi əməliyyatlara Füzuli rayonu Məngənata yüksəkliyindən Şuşa şəhərinə, Şuşa şəhərinin işğaldan azad olunması, noyabr ayında isə, noyabr ayının 25-də isə Kəlbəzər rayonunun Ağdərə sərhədindəki Vəng kəndinin təhvil alınmasında iştirak eləmişik. Mayor Rəşad Məmmədov vətən müharibəsi zamanı Kəlbəcərdən başlayıb Cəbrayıl Şuşa istiqamətində döyüş yolu keçib. Savaşda düşmən artilleriyasının atəşi nəticəsində kəllə beyin travması alsa da Şuşanın azad edilməsinə dək döyüşüb. Şücayətlərinə görə Cəbrayıl, Füzuli, Xocavənd, Şuşa və Kəlbəcərin azad edilməsinə igidliyə görə vətən uğrunda medalları ilə təltif edilib. Noyabr ayının 7-sində bütün taburumuzun şəxsi heyəti üç rəngli bayrağın dalğaları altında dövlət himnini ifa elədilər. Bütün şəhidlərimiz yad olundu və 30 illik Şuşa həsrəti düşmənin əsas təminat yolu olan Laçın koridoru işğaldan azad olundu. Böyük qürur hissi keçirdirəm ki, həmin anlarda öz döyüşçü yoldaşlarımla üç rəngli bayrağı Şuşa şəhərinə sancmaq bizlərə qismət oldu. Vətənimizin şanlı əsgərlərindən olan Mayor Rəşad Məmmədov hazırda hərbi xidməti ilə yanaşı hərbi təhsilini də davam etdirir. Hərbi Elmi Tədqiqat İnstitutunda Milli Təhlükəsizlik və Hərb Elmləri sahəsində fəlsəfə doktoru proqramı üzrə təhsil alır.